il mərasimində biz burada gördüklərimizdən çox təəccüblənmişdik. Çünki Azərbaycan torpaqları uğrunda döyüşərək, qəhrəmanlıq göstərib şəhid olan Şəhid Qəşəm İbrahimlinin yaşadığı ev doğrudan da çox acınacaqlı vəziyyətdə idi. İl mərasiminə gələnlər öz təəccübünü gizlədə bilməmişlər. Eynən mənim kimi. Elə o vaxt biz reportaj hazırladıq ki, məhz şəhidimizin atası, anası, ailəsi ümumiyyətlə daha gözəl, daha isti ocaqda yaşamalıdırlar. Dövlətimizdən, Ağdam rayon icra başçısından xahiş etdik ki, məhz şəhid ailəmizə yeni ev tikilməlidir və onlar daha gözəl bir evlə təmin olunmalıdır. Çox şükür bugünə ki, mən bu günləri aylar sonra, 3 aydan sonra yenidən Süleyman kişinin evinə gəlmişəm. Süleyman kişinin bugün, necə deyim, ən qürur verici anlarından biri odur ki, dövlət bugün onun yanındadır. Düzdür, oğlu torpaq uğrunda, vətən uğrunda şəhid oldu. Amma bu insan sınmadı, hər zaman ayaq üstə dimdik dayandı. Bir ata kimi, şəhid atası kimi bütün şəhid atalarına, ailələrinə örnək oldu. Ona görə də mən Süleyman kişini öpüb bağırıma basıram. Çox sağ ol. Var olasan ki, sən belə məğrurluğunu qoruyub saxlayırsan. Dimdik, hər zaman bütün Ağdamın ictimai, siyasi, bütün işlərində hər zaman irəlidədir Süleyman kişi. Və doğrudan da o, həqiqətən də bizə, hər birimizə örnək olacaq bir atadır. Allah oğluna rəhmət eləsin. O, vətən uğrunda getdi. Fəxr edirəm, elbəttə ki, oğluna fəxr edirəm oğlumdan ki, bəli. İndi Süleyman kişi, biz gedək yavaş-yavaş dövlətin sizə tikdiyi bu gözəl evlə tanış olaq. Bizim tamaşaçılar da tanış olsun ki, məhz bu ev necə tikilib, ərsəyə gəlib. Hər şey dövlət qaydasında getdi, lap yaxşı getdi. Yəni, belə çox narazı olmadıq da, razı olduq. Allah elə canab başımızdan razı ol qalsın. Allah onun ömrünü uzun eləsin, sizinlə bir yerdə. Allah onun atası Bəhrəm kişiyə qəni-qəni rəhmət eləsin. Çox gözəl insandı, sözümüzü yerə salmadı, söz verdi. Bu evi, bu şəhidimizin elə bir ki, ev kimi yox, şəhidimizi elə bir ki, bir müzey kimi yaratıb. Çox sağ olsun, sizinlə bir yerdə. Hörmətli tamaşaçılar, bu ev tikilməmişdən öncə Ağdam rayon icra hakimiyyətinin başçısı cənab Vaqif Həsənov məhz şəhidimizin yaşadığı ünvana gəlmişdi və onlar doğrudan da söz vermişdilər ki, şəhidimizin ailəsinə çox gözəl bir mənzil tikiləcək. Və həqiqətən də biz bugün bunun şahidi oluruq. Bu gözəl bir bina bu şəhid ailəsi üçün tikilibdir. İndi keçək digər otaqlara. Deməli, neçə otaqdan ibarətdir? Süleyman kişi, 1, 2, 3, 4, 5 otaq. 4 otaq, 1 mətbəx. Bəli, bir sanitar qovşaq burada var, dostlar. Çox yüksək səviyyədə tikilibdir. Həqiqətən də gəlsin indi operatorumuz. Çox yüksək səviyyədə sanitar qovşaq tikilibdir. Hamam tualet burada. Çox müasir bir hamam tualet tikilibdir. Və digər bir otaq da burada yerləşir. Həqiqətən də dövlət əlindən gələni edib ki, bu ailənin evi çox yüksək səviyyədə olmalıdır. Yerin döşəməsinin zəhməti olmasa, çək. Hər şey yüksək səviyyədə, dostlar. İndi keçək digər otağa. Otaqlar burada bitmir, həqiqətən də. 4 otaq, yenə deyirəm, bir mətbəx və bir sanitar qovşağından ibarətdir. Ev istilik təchizatı ilə təmin olunub, kombi sistemi ilə təmin olunubdur. Evdə istilik var. İndi keçək bu otaq. Bu otaq qonaq otağıdır, eləmi Süleyman kişi? Bu zaldır. Zaldır. Hə, qonaq otağı. Bəli. Bəli, dostlar, burada qonaq otağıdır. Buranın da çox yüksək səviyyədə təmir olunub demək olar. Tam təmirlidir bu ev. Tam təmirli tikilib, sizə təhvil verilib. Hələ ki, dostlar, bu evin açılışı olmayıbdır. Bu yaxınlarda cənab başçının iştirakı ilə bu evin açılışı olacaq. Burada da 2 dənə kombi sistemi, istilik təchizatı var. Doğrudan da evin həm demək olar ki, hər tərəfli şəkildə bu ev çox yüksək səviyyədə tikilib demək olar. Mən evin tək oğlu olmağına baxmayaraq, oğlum elə dəfələrlə deyirdi ki, mən hərbiçi olmaq istəyirəm, mən heç bir işlə
vətənimizi qorumaq istəyir, torpağımızı azad eləmək istəyir. Onun arzusu oydu ki, Ağdam rayonunun o görmədiyi yerləri geçsin, görsün. O söz vermişdi ki, nəysə dədə-baba torpağını istəyirdi, dədəyi oranı görmək istəyirdi. Deyirdi ki, bayrağımı aparıb da Ağdamda taxıram, əlimə dəsti də, ad günümü əlimə dəstdə keçirdəcəm. Deyir ki, o ad günü ona elə bil ki, nəsib olmadı. O şəhadətə ucaldı, şəhid oldu qəhrəmancasına. Qəhrəmancasına şəhid oldu, öz komandiri ilə. Bir yerdə öz komandiri, korpus rəisi, hamısı onların xəstərini çox istəyir. Onlarla bir yerdə uğur əməliyyatı apardılar. Suqovşan 1, Suqovşan 2-ni azad elədilər. Ağdara istiqamətində onlar elə bil ki, mina atılan nərmidə düşdü onların böyrünə, bu qəlfə yara saldı, elə orada şəhid oldu. Ayın 9-unun günü də 2020-ci 9-unda bu dəfin olundu. Bəli, dostlar, qeyd eləmək istəyirəm ki, məhz Qəşəm İbrahimli Ağdam Şəhidlər Xiyabanında dəfin olunubdur. Quzanlı qəsəbəsində yerləşən Şəhidlər Xiyabanında dəfin olunubdur. Həmin Şəhidlər Xiyabanı doğrudan da bir xiyabana çevrilib. Bütün anın mərasimləri zamanı insanlarımız, Ağdam sakinləri, rayonumuza gələn qonaqlar məhz həmin Şəhidlər Xiyabanını ziyarət edirlər. Doğrudan da ora gələn, ziyarət edən insanları görüb məhz şəhid ailələri qürurlanırlar. Çünki onun oğlu vətən uğrunda şəhid olub və biz Azərbaycan xalqı onun oğlu kimi minlərlə şəhidimizi unutmuruq. Ona görə də doğrudan da çox qürur vericandır. Məhz belə bir məqamda Azərbaycan uğrunda, torpaq uğrunda, Qarabağın azadlığı uğrunda bu cür işlər görən Qəşəm İbrahimlinin atası, anası, ailəsi və belə gözəl bir evdə qalmalıdır. Biz doğrudan da çox sevinirik, fəxarət hissi duyuruq ki, bizim gəlib bax sizin bu evinizi belə görməyimiz bizə doğrudan da çox xoş oldu həqiqətən. Biz istəyirik ki, bütün şəhid ailələri gözəl evlərlə təmin olunsun. Bura çox gözəl əmək sərf olunaraq tikilibdir. Koridor hissəsi də dostlar çox xüsusi bir aboyla aboylanıbdır. Burada da bir otaq var, çəkmişdir. İndi burada şəhidimizin muzeyi yaradılıb, indi ora gələk atası ilə. Doğrudan da bu muzey şəhidimizin evində xüsusi bir yerdir. Onun evini ziyarətə gəlmək istəyən insanlar məhz bu güşədə onun həyatı ilə, onun döyüş yolu barədə məlumat alacaqlar. Qəşəm İbrahimli Xındırıstanın fəxridir, Ağdamın fəxridir. Mən Orxan Şirinli, şəhid ailələrinə, şəhidlərimizə dəyər verən birisi kimi, onların haqqında, onların döyüş yolu barədə yüzlərlə sujet hazırlayan, reportajlar hazırlayan bir insan kimi doğrudan da bugün burada olmağım, məhz şəhid Qəşəm İbrahimlinin evində olmağım mənim üçün böyük bir fəxirdir. Süleyman kişi ilə söhbət etməyim mənim üçün böyük bir fəxirdir. İndi istəyirəm operatorımız yaxından zəhmət olmasa çəksin onun bu güşədə yaradılmış fotosu, foto qaleriyası var. Onun həyatı burada öz əksini tapıb.